Davam edirik. Azərbaycan Avropa İttifaqının mühüm ticarət tərəfdaşıdır. Təkcə ötən il ərzində Azərbaycanla İttifaq ölkələri arasında ticarət dövriyyəsinin həcmi 30% artıb. Hazırda rəsmi Bakı ilə qurum arasında aviasiya sazişinin imzalanmasına dair danışıqlar aparılır. Sazişin bu il imzalanacağı nəzərdə tutulur. Bakıda keçirilən 5-ci Avropa İttifaqı Azərbaycan Biznes Forumunda da ölkəmizlə qurum arasında əlaqələrin inkişaf perspektivləri müzakirə edilib. Dünya Bankı Azərbaycan iqtisadiyyatının 2019-cu ildə 3,3, Beynəlxalq Valyuta Fondu isə 3,4% artacağını proqnozlaşdırır. Ötən il ölkə iqtisadiyyatına 8 milyard 200 milyon dollar xarici investisiya olmaqla 15 milyard 300 milyon dollar sərmayə yatırılıb. Ümumilikdə isə müstəqillik illərində investisiyaların həcmi 263 milyard dollar olub ki, bunun da 50%-dən çoxu xarici sərmayələrdir. Ölkənin strateji valyuta ehtiyatları 7,3% artıb. Bu il yanvarın 1-nə Azərbaycanın xarici dövlət borcu 8 milyard 900 milyon dollar olmaqla ümumdaxili məhsul 19% təşkil edib. Hesablamalara görə 2019-cu ildə ümumidaxili məhsul 3,2%, qeyri-neft ümumdaxili məhsulu isə 3,4% artacaq. Bakıda keçirilən 5-ci Avropa İttifaqı Azərbaycan Biznes Forumunda çıxış edən İqtisadiyyat Naziri Şahin Mustafayev dedi ki, indiyədək İttifaq tərəfindən Azərbaycan iqtisadiyyatına 33 milyard dollar, ölkəmiz isə İttifaq ölkələrinə 15 milyard dollar sərmayə yatırıb. Hazırda Azərbaycanda Avropa İttifaqına üzv ölkələrin 1600 şirkəti fəaliyyət göstərir. Təkcə ötən il ölkəmizlə quruma üzv dövlətlər arasında ticarət dövriyyəsinin həcmi 30% artıb. Azərbaycan Cənubi Qafqaz regionunda Avropa İttifaqının əsas ticarət tərəfdaşıdır. Belə ki, Avropa İttifaqı ölkələrinin Cənubi Qafqaz ölkələri ilə ticarət dövriyyəsinin 78%-i məhz Azərbaycan payına düşür. Eyni zamanda qeyd etməliyəm ki, Azərbaycan ticarət dövriyyəsinin 42%-i məhz Avropa İttifaqı ölkələrinin payına düşür. Bu rəqəmlər onu göstərir ki, Avropa İttifaqı Azərbaycanın əsas ticarət partnerlərindən biridir. Eyni zamanda Avropa İttifaqı ölkələri Azərbaycan iqtisadiyyatına sərmayə yatırmış əsas ölkələrdir. Avropa İttifaqının genişlənmə danışıqları və Avropa Qonşuluq Siyasəti üzrə komissarı Yohannes Hanese dedi ki, Azərbaycan qurumun əsas iqtisadi və ticarət tərəfdaşlarındandır. İttifaqın gələcəkdə Azərbaycan əlaqələri təkcə bir sahə üzrə deyil, müxtəlif istiqamətlər üzrə inkişaf etməsində maraqlıdır. Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlıq getdikcə inkişaf edir. İttifaq Azərbaycan iqtisadiyyatının şaxələndirilməsinə dəstək verməyə davam edəcək. Qurumla ölkəniz arasında aviasiya sazişinin imzalanması ilə bağlı danışıqlar da davam edir. Sazişin bu il imzalanacağına ümid varam. Həmçinin ötən nəqliyyat sahəsində də əməkdaşlığa dair müzakirələrə başladıq. Artıq bizim şərq tərəfdaşlığı çərçivəsində əməkdaşlığımızın 10 ili tamam olur. Bu forum bir daha əməkdaşlığımızın inkişafını sübut edir. Forumda çıxış edən Vergilər Naziri Mikayıl Cabbarov isə bildirdi ki, gələn il üçün əhəmiyyətli vergi dəyişiklikləri planlaşdırılır. Bunlar əsasən texniki dəyişiklik olacaq. Vergi yoxlamalarının həcmi azalsa da, bu il vergi ödənişlərinin 92% könüllü vergi ödənişləri olub. Bununla yanaşı, bu ilin 5 ay ərzində Azərbaycanda 66 min yeni əmək müqaviləsi bağlanıb. İlin əvvəlində bu göstərici 96 min olub ki, bu da 70% artım deməkdir. Bir sıra sahələrdə ölçülə bilən islahatların nəticələri müsbətdir. Xüsusilə bu vergi daxil olmalarında, yəni istər ona baxmayaraq ki, ümumilikdə biz vergi yükünün azaldılması istiqamətində getmişik. Ən böyük islahat burada təbii olaraq qeyri-neft sektorunun özəl bölməsində çalışan əməkdaşlarına tətbiq olunan geniş vergi güzəştidir. Bir sıra digər sahələrdə sadələşmiş vergi mikro və kiçik sahibkarlar üçün. Buna baxmayaraq vergi mədaxilləri ötən illə müqayisədə əhəmiyyətli dərəcədə artır. Biz bu tendensiyanı ilin ilk 5 ayında qoruyub saxlayırıq və inanırıq ki, bu davamlı və dayanıqlı bir tendensiya olmalıdır. Təbii olaraq, burada isə ən vacib amil ondan ibarətdir ki, vergi mədaxillərinin strukturu və təbiəti dəyişir. Hökumət nümayəndələri və biznes rəhbərləri də daxil olmaqla mindən çox iştirakçının təmsil edildiyi forumda Dövlət Gömrük Komitəsi sədrinin müavini İsmail Hüseynov, Ədliyyə Nazirinin müavini Toğrul Musayev, Təhsil Nazirinin müavini İdris İsayev və digərləri müxtəlif sektorlar üzrə mövcud çətinliklərin aradan qaldırılması istiqamətində aparılan islahatlar barədə məlumat verdilər. Dövlət özəl sektor tərəfdaşlığının gücləndirilməsinin əhəmiyyəti vurğulandı. Tural Qurbanov, Cəfər Qasımov, Kazım Quliyev, xəbərlər.